zarafat, zarafat yenə ekrana gəlir. Zarafatla bu evi yenidən cana gəlir. Cahbar müəllimin səsi doğmadı deyil kənar. Cahbar müəllimin səsi doğmadı deyil kənar. Könül xanım Babək peşəkardır peşəkar. Bu Instagram üçün şəklin öz yeri var. Kimi xalqın bəyənir, o da sana gəlir. Kimi xalqın bəyənir, o da sana gəlir. Bu zarafat, zarafat bizim ekrana gəlir. Zarafatla bu efir yenidən cana gəlir. Buradan salam deyirəm, minnətdaram o kəsə. Tanıyanlar soruşur, yenilik varmı nəsə. Biraz da səbr eləyin, təzə meyxana gəlir. Biraz da səbr eləyin, təzə meyxana gəlir. Zarafat, zarafat bizim ekrana gəlir. Zarafatla bu efir yenidən cana gəlir. Ətanət tortu qədər sönməz ömrün çırağı. Bundan sonra sönməsin səndə ömrün çırağı. Naxçıvan torpağının kim olursa qonağı. Bir gələn bir də həmin gözəlüm bana gəlir. Bir gələn bir də həmin gözəlüm bana gəlir. Bu zarafat, zarafat yenə ekrana gəlir. Zarafatla bu efir yenidən cana gəlir. Sana gel.